GLC Azərbaycanlı tələbələrə xaricdə təhsil sahəsində xidmət göstərən qabaqçıl təhsil mərkəzidir. Mərkəz Türkiyə, Avropa, Amerika, Almanya, Kanada və s. ölkələrin bir sıra qabaqçıl təhsil ocaqlarının Azərbaycan və Orta Asiyada rəsmi nümayəndəsidir. GLC təhsil mərkəzi həmçinin hazırlıq kursları, o cümlədən Türkiyə universitetləri üçün YÖS, Avropa və Amerika üçün isə SAT, IELTS hazırlıqları təşkil edir. Bu təhsil mərkəzi eyni zamanda Türkiyə, Amerika və Avropada yay düşərgələrinin təşkilatçılığı ilə məşğul olur. Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Təhsilə dair verilişi başladı və efirimizə elə başlayarkən bir mənalı şəkildə və əminliklə deyə bilərəm ki, və bunu nəinki mən deyirəm, bunu hər kəs deyə bilər ki, müasir dövrün insanı, heç müasir dövrün insanı olmasa belə, insan yalnız və yalnız təhsilinin gücü ilə, elminin gücü ilə həyatda müvəffəqiyyət qazana bilər. Bunun üçün isə yaxşı bünövrə olmalıdır. Bünövrənin yaxşı olması üçün yaxşı, keyfiyyətli təhsil almaq lazımdır. Biz də təhsilə dair komandası olaraq sizin yaxşı təhsil almağınız üçün sizi təhsil tədris şirkətləri ilə tanış edirik. Onların hansı imkanları sizə verdiyini də buradan nəzərinizə çatdırmaq istəyirik. Elə bugün də xaricdə təhsil almaq istəyənlər ekranlara daha yaxın əyləşsinlər. Çünki Türkiyədə və digər xarici ölkələr ola bilər. Universitetlərində təhsil almaq istəyirsinizsə, qulağınız da, gözünüz də bizdə olsun və studiyamızın qonağını təqdim edəm. Global Learning Center xaricdə təhsil mərkəzinin direktoru Pərviz İsmayılı bizimlədir. Pərviz bəy, salamlayıram sizi. Və Pərviz bəy, mən istəyərdim ki, ilk öncə GLC, yəni Global Learning Center haqqında siz tamaşaçılarımıza məlumat verəsiniz. Siz uzun illərdir bu işlə məşğulsuz, bu sektordasınız. Amma siz nə kimi imkanlar yaradırsınız bizim vətəndaşlarımız üçün? Xoş gördük, Vəfa xanım, təşəkkür edirəm. Mən də valideynləri və abituriyentləri salamlayıram. Biz GLC xaricdə təhsil mərkəzi olaraq Azərbaycanlı tələbələrin xarici ölkələrdəki universitet və ixtisas seçiminə köməklik göstəririk. Bununla bərabər bizim mərkəzimizə bağlı olaraq Scaffold dil mərkəzi və Cəzəri riyaziyyat mərkəzi fəaliyyət göstərir. Ki, Avropa, Amerika, digər ölkələrdə təhsil almaq istəyən abituriyentlər, tələbələr üçün dil mərkəzi hazırlıqları, TOEFL, IELTS hazırlıqları, Türkiyə universitetləri üçün YÖS hazırlıqları təşkil olunur. Aydındır. Demək ki, GLC həm tələbələrin xaricdə təhsil almasını təmin etmək üçün müxtəlif, bilirəm ki, deyək ki, universitetlər xarici ölkələrdə müxtəlif şərtlərlə qəbul edirlər. Deyək ki, YÖS, SAT və IELTS imtihanları lazımsa, onu da GLC Global Learning Center-a müraciət edərək onların kurslarında hazırlaşa bilərsiniz. Amma indi hal-hazırda aktual mövzulardan attestatla təhsildir. Çünki qəbul imtihanları nəticəsi bəlli oldu və ya bəlkə gecikən insanlar var ki, deyək ki, bir neçə ildir məzun olublar, hələ oxumağı düşünməmişlər, amma indi dərk etdilər ki, yox, oxumasam heç nə əldə etməyəcəm. Onlar üçün attestatla təhsili də təmin edirsiniz. Gəlin Türkiyə üzərindən danışaq, çünki Türkiyə daha çox müraciətlər var. İndi hal-hazırda ekranda da, yazıdan da görürsünüz ki, Türkiyədə attestatla təhsil və qeydiyyat davam edir. Buyurun, bu haqda danışaq. Bəli, sizin də vurguladığınız kimi yaşın hansı mərhələsində olursa olsun, təhsil üçün heç zaman gec deyil. Hal-hazırda bizim 40 yaşın üzərində olan tələbələrimiz belə var. Yəni, Türkiyə təhsil almaq istəyən hər bir şəxsin sadəcə attestatı varsa, bu belə kifayət edir ki, yaşının asılı olmayaraq Türkiyədə təhsil ala bilsin. Bununla bərabər abituriyentlərin, əgər hər hansı bir imtihan nəticəsi varsa, SAT, yüksək TGDK balı, YÖS nəticəsi, bunlar varsa bunlarla müraciət edə bilər. Əgər bunlardan heç biri yoxdursa, o zaman attestat balı ilə müraciət edə bilərlər. Hal-hazırda universitetlərdə qəbullar davam edir. Bəzən valideynlər düşünür ki, artıq sentyabra yaxınlaşıbdır, bitdi, biz gec qaldıq, müraciət edə bilmərik, təhsillə gecikdik bu il. Elə deyil, yəni övladlarının həyatından bir il itməsin deyə, təhsil həyatından bir il itməsin deyə müraciət edə bilərlər. Hal-hazırda müraciətləri davam edən, qəbullar davam edən universitetlər var. Ora biz sənədləşmə prosesini edib, daha sonra qəbul məktublarına təhvil veririk və övladları bu 2021-2022 tədris ilindən təhsilə başlaya bilirlər. Çox gözəl, baxmayaraq ki, vaxt daraldı və düşünürsünüz ki, bir çox universitetlər qeydiyyatını dayandırıb. Bəli, bəzi universitetlər ola bilər qeydiyyatını dayandırıb, çünki Türkiyə təhsil sistemində hər şey eyni an başlayıb, eyni an bitmir, bilirəm. Yəni, hər şey dedikdə universitetlərin qeydiyyat tarixi və qeydiyyatın bitmə tarixi. Onlardan bəziləri daha tez baş
başlayır, daha tez bitirir qeydiyyatını, bəziləri daha gec başlayır, daha gec bitirir. Yəni, fərqlidir. Təbii ki, hansı universitetlər qeydiyyatını davam etdirir? Bunu bilmək üçün Global Learning Center-a müraciət edə bilərsiniz. Orada bələdçilər var, təhsil bələdçilər var. Onlar hamısı bu məlumatlara hakimdirlər. Bütün informasiya onlarda var. Çünki birbaşa bu işlə məşğul olduqları üçün. Hətta bilirəm ki, sizin universitetlərlə də əməkdaşlığınız da var. Çünki dəfələrlə studiyamızda da olublar həmin universitetlərin nümayəndələri. Bəli, biz 100-ə yaxın universitetin Azərbaycanda və Orta Asiyada nümayəndəliyini edirik. 10 ildir təhsil sahəsində fəaliyyət göstəririk. Ona görə də valideynlər könül rahatlığına müraciət edə bilər. Hətta istəyən valideynlərə birə-bir universitet nümayəndəsi ilə onlayn görüşdə təşkil edə bilirik. Bəli, onlayn görüş təşkil edib birbaşa universitetdə təhsil oradakı qəbul şöbəsinin direktoru ilə deyək, görüşdürüb məlumat ala bilərlər. Çox gözəl, yəni tam şəffaf şəkildə, hətta universitet nümayəndələri ilə, onsuz da bilirsiniz ki, indi hər şey onlayn şəkildə mümkündür, görüşmələr belə onlayn şəkildə həyata keçirilir, iclaslar belə onlayn şəkildə aparılır. İndi mümkün olmayan heç nə yoxdur. Əgər təhsil almaq istəyirsinizsə, özünüz və ya övladlarınız, gec deyil, heç də gec deyil. Ümumiyyətlə, nə yaş baxımından gec deyil, nə də indi vaxt baxımından gec deyil. Çünki biraz pandemiyaya görə də əslində universitetlərin bir çoxu qeydiyyat tarixini hələ də açıq saxlayırlar. Amma çox gec də qalmayın. Çünki universitetlərdə, məsəl üçün, ixtisas seçimi etdikdə bəzi ixtisaslar yerlər dola bilər, deyilmi? Bəzi ixtisaslar var ki, onlar tələb çox olur, daha tez bitir, bilgisayar mühəndisliyi kimi ixtisaslar. Tib, diş həkimliyi ixtisaslar, bunlar daha tez dolurlar. Digər ixtisaslar isə nisbətən daha uzun davam edirlər. Ona görə də valideynlər gecikmədən müraciət edib prosesi başlada bilərlər. Deməli, ən kritik bir məqam, soru, sual daha doğrusu, attestatla təhsillə başvuranlar və ya müraciət edənlərlə, deyək ki, YÖS SAT-in nə isə imtihan nəticəsi ilə universitetlərə qəbul olan tələbələrin təhsilində bir fərq varmı? Onların diplomunun tanınmasında bir hər hansısa bir problem yarana bilərmi deyə attestatla gedən tələbələrin, abituriyentlərin daha doğrusu bu haqda danışaq? Xeyr, heç bir problem, heç bir fərq yoxdur. İstər imtihan nəticəsindən geçsin, istər attestat bağı ilə geçsin. Bu dünyanın hər yerində keçərli olan bir proqramdır ki, xarici ölkələrdən Azərbaycana gələn tələbələr tip universitəsi daxil olmaqla attestatla gəlib təhsil alırlar Azərbaycanda. Eyni şəkildə bizim tələbələrimiz, abituriyentlərimiz gedib Türkiyədə və ya digər ölkələrdə attestatla təhsil ala bilirlər. Orada verilən qəbul məktubları attestatla müraciət edən şəxslə, imtihana müraciət edən şəxsin qəbul məktubları eyni olur, tələbə biletləri eyni olur, eyni binada dərs keçirlər, eyni professordan, eyni müəllimdən dərs alırlar, diplomları eyni olur və Təhsil Nazirliyi tərəfindən təsdiqlənməsi də eyni şəkildə həyata keçirilir. Yəni, hər hansı bir fərq yoxdur. Nə fərq yoxdur, nə də diplomların təsdiqlənməsində bir problem yoxdur. Heç bir problem yoxdur. Təhsil Nazirliyinə müraciət edilir, orada göstərilən rəsmi rüsum var, o ödənilir, bitdi. Bundan artıq hər hansı bir tələb qoyulmur və 100% təsdiq olunur. Aydındır. Pəriz bəy, gəlin biraz da valideynləri bu məqamda çox narahat da edir, bəlkə haqlı yerə. Məsəl üçün, düşünürlər ki, təhsil haqqı çoxmu bahadır Türkiyədə və ya orta yaşam, orada bir tələbənin yaşaması üçün təxmini təqribi nə qədər maddi vəsait lazım ola bilər, büdcələrinin uyğun ola bilərmi? Bəli, bu tələbəyə və şəhərə görə dəyişir, belə deyə bilərik. Təhsil haqqılar ortalama 500 manat, 1000 manat civarında olur illik təhsil haqqılar. Bunu iki dəfəyə ödəyirlər. Sadəcə tibb və diş həkimliyi ixtisaslarının təhsil haqqıları biraz yüksək məbləğdədir. Yaşam xərcləri isə şəhərə görə dəyişir. İstanbul, İzmir, Ankara, bu böyük şəhərlərdə təhsil haqqılar, yaşam xərcləri biraz digər şəhərlərə nisbətən yüksək olur. Ortalama hal-hazırda tələbələrimiz var bizim, 350-400 manatdan aylıq rahat şəkildə keçinə bilirlər. Bəs bir də belə bir sual verim. Türkiyə universitetləri bilirik ki, kampusları ilə, yataxanaları ilə çox məşhurdur, çox səliqəli şəkildə hətta universitet ərazisindədir, şəhərcik şəklindədir. Təbii ki, bunlardan da yararlana bilirlər. Bunlar da bir haradasa, yəni daha bir rahat şəkildə həm maddi baxımdan, həm də dərsə gedib gəlmə baxımdan yəni rahatçılıq verir. Bəli, bəli. Universitetlərin çoxusu kampus universitetləridir. Yəni, ətrafında yataqxanalar olur və ya kampus içərisində olmasa belə ayaqla gedilə biləcək 5-10 dəqiqəlik məsafədə yataqxanalar var. Orada evlər var. Biz tələbələri apardığımız zaman qəbul olduqdan sonra
əməkdaşlarımız qarşılayır, universitetə qeydiyyatı tamamlanır, ev və ya yataqxananın tapılmasına kömək edirlər. Orada yataqxanada seçim məsələsidir. Yəni tələbənin istəyinə uyğun olaraq yataqxanada seçə bilər. 2 nəfərlik, 4 nəfərlik, tək nəfərlik otaq olmaqla seçim edirlər və buna görə ödənişlərini edirlər. Ki bəzi yataqxanalar yeməkli olur, bəziləri yeməksiz olur. Bunların hamısını biz əslində valideynə seçim olaraq veririk. Aparırıq, deyirik ki, bu 5 dənə yataqxana var, bunların şərtləri budur, bunların şərtləri budur. Seçimi yenə valideyn edir. Bizim bələdçiliyimiz vasitəsilədir. Və indi hal-hazırda bizi izləyənlər arasında bütün bu məlumatları əldə etdikdən sonra qərar verib artıq Türkiyəyə yollanmaq istəyənlər var. Sizə təbii ki sizə müraciət edəcəklər. Hansı mərhələlərdən keçəcəklər? Sənədləşmə işləri, sonra necə olacaq təşkil? Deməli bizim mərkəz ofisimiz Bakıda yerləşir. Ekranda da qeyd olunan ünvanda Ağa Nemətullah 232 Nərmanovda. Və bundan əlavə bizim 25 dənə ölkə ərazisində ofislərimiz var rayonlarda. Əgər tələbələr, abituriyentlər Bakıya gələ bilmirsə, burada bizə müraciət edə bilmirsə, əlaqə saxlasın bizim qeyd olunan nömrələrlə və ya sosial media hesablarından bizə ulaşaraqdan, GLC Eduaz sosial media hesabından ulaşaraqdan, hansı rayondadırlarsa biz oradakı əməkdaşımıza yönləndirək, o olduqları rayonda sənədlərini təqdim edərəkdən qəbul prosesini başlada bilərlər. Yəni Bakıya gəlməyə də ehtiyac yoxdur. Hansı rayondadırsa orada olacaq. Sənədlərin orijinallarını təqdim edirlər bizə. Sənədlər demişkən, lazım olan sənədlər atestat, xarici pasport, əgər xarici pasport yoxdursa ilkin mərhələ şəxsiyyət vəsiqəsi ilə də mümkündür. Transkript, yəni 9-10-11-ci sinifin qiymət cədvəli və şəkil. Bundan müraciət edirlər bizə və bizə etibarnamə verirlər ki, onların işlərini görə bilək deyə. Biz bu sənədlərin tərcümə təsdiqi, eğitim müşavirliyində təsdiq olunması, daha sonra universitetdən qəbul məktubunun alınması. Qəbul məktubu aldıqdan sonra tələbənin hərbi komissarlıqdan çağırış vaxtıdırsa əgər, biz ona komissarlığa təqdim etməsi üçün arayışı veririk və daha sonrasında getdiyi zaman tələbənin təhsil alacağı şəhərdə qarşılama, ev və ya yataqxananın tapılmasına köməklik, sağlıq sığortasının verilməsi və miqrasiya xidmətinə müraciət. Bütün prosesin tamamı dərsə başlayana qədər ki, bütün mərhələlərdə biz tələbənin yanında olur. Ki, bundan sonra təhsil müddətində də əlimizdən gəldiyi köməkliyi edirik ta ki, gəlib işə başlayana qədər. Nə gözəl ki, bu işlərlə professional şəkildə məşğul olan şirkətlər var sizi kimi. Xaricdə təhsil almaq istəyən çox insan var, çox bizim gənclərimiz var. Amma bəzən bu sənədləşmə işləri olsun. Təbii ki, deyək, Türkiyəni götürsək, qardaş ölkədir, onlar bizə çox yaxındılar. Amma yenə də bir 17-18 yaşında, hətta daha kiçik yaşlarda, 16-17 yaşında xarici ölkəyə gedirsən və biraz təbii ki, orada hər hansısa bir çətinliklər üzləşə bilərsən. Buna görə də siz varsınız, siz onlara köməkli edirsiniz, daimi yanlarında olursunuz. Məncə bu qədər müsbət düşünürəm ki, verdiyiniz o məlumatlardan sonra bütün o sənədləşmə işləri olsun və hər hansı bir, bilmirəm, çətinlik, mən düşünürəm ki, çətinlik də deyil əslində. Siz qərarınızı artıq verməlisiniz və təhsil uğrunda hətta xarici ölkəyə mütləq də getmək lazımdır. Ümumiyyətlə, Pəriz bəy, xarici ölkədə təhsil almağın üstünlüklərindən başqa nələri sadalaya bilərsiniz ki, xarici ölkədə tələbə təhsil aldıqda daha nələri qata bilir özünə? Siz, onu da demək istəyirəm ki, siz vurguladığınız ki, orada sənədləşmə proseslərində köməkliyi olur, dəstək olur. Bəli, biz bunu yaşamış biri olaraq da, mən də xaricdə təhsil almışam və bu çətinliklərin hamısını yaşamış biri olaraq da, proseslərin nə qədər həqiqətən də çətin və uzun olduğunu bilərəkdən biz bu məsuliyyəti dərk edirik və valideynləri tam rahatlıqla əmin edirik ki, biz övladınızın yanındayıq, heç bir narazılıq olmasın, biz qəbul prosesinin sonuna qədər edəcəyik. Bundan başqa xaricdə təhsil alarkən tələbə sadəcə azərbaycanlı tələbələr deyil orada. Bir çox ölkədən tələbələr olur. Orada fərqli kültürləri, fərqli mədəniyyətləri tanıyır, fərqli insanlar tanıyır və çeşitli olduğuna görə, fərqli ölkələrdən tələbələr olduğuna görə orada bir dostluq münasibəti, bir yoldaşlıq münasibəti yaranır və tələbə istədiyi zaman, məsələn, deyək ki, eynən özümüzdən yenə nümunə verim. Mən bugün Türkmənistana getsəm, İngiltərəyə getsəm, Polşaya geçsəm, mənim orada tələbə yoldaşlarım var. Nə gözəl. Rahat şəkildə orada mənim bir yad verə deyək ki, dostum, sirdaşım var, artıq orada mənə bələdçilik edəcək insanlar var. Eyni şəkildə bizim məzunlardan tələbə yoldaşları vasitəsilə gedib Qazaxıstanda, Özbəkistanda ofis açıb, şirkət açıb işləyənlər var. Bunların da təməlində dayanan odur ki, tələbə vaxtında bir yerdə oxuyublar, bir-birlərini yaxşı tanıyırlar və müəyyən əlaqələr formalaşır və daha sonrasında birlikdə şirkət açıblar. Qazaxıstanda bizim tələbələr var, şirkət açıblar, işləyirlər, Özbəkistanda var, işləyənlər var, Rusiyada var. Nə gözəl, bir də yəqin ki, razılaşarsınız, mən düşünürəm ki, tamaşaçılarımız da yəqin razılaşarlar ki,
En değerli insanlar bizim məktəb illərindən və tələbəlik illərindən olan insanlardır. Təbii ki, sonra insanın həyatında bir çox insan girə bilir. İş yoldaşları ola bilər, şəxsi həyatında olan başqa bir insanlar ola bilər, dost tanış. Düzdür, onların da dəyəri bir başqadır. Amma məktəb illəri, sinif yoldaşın və tələbə yoldaşın bunun dəyəri bir həqiqətən başqadır. Və hər kəsə, mən, təbii ki, şagird, sinif yoldaşı hər kəs mütləq olur. Bu mütləq vacibdir. Amma tələbə olmağa hər kəsə arzu edirəm. O tələbəlik illərini yaşamağa, təbii ki, o günlərin, o illərin yerini heç nə vermir. Yəni, illər keçsə də mütləq xatirənizdə o qədər gözəl qalır ki, və əlaqələriniz geniş olur, dostluqlarınız geniş olur, dünya ilə yəni, əlaqə qura bilirsiniz. Hələ-hələ bir də siz xarici ölkədə oxuyursunuzsa, bunun da öz avantajı, öz üstünlüyü bir başqadır təbii ki. İnanın ki, indi hal-hazırda təhsil almaq, oxumaq o qədər asandır ki, əl çatandır, asan deməzdim. Oxumaq ola bilər çətindir, çünki insan əziyyət çəkməlidir, oxumalıdır. Xüsusən də xaricə gedirsənsə, bizi layiqincə təmsil etməlisən, sən valideynlərini də düşünməlisən. Amma əl çatandır, bu əl çatanlıq düşünürəm ki, müsbətdir. Nə yaxşı ki, ölkəmizdə də təbii ki, bu cür şanslar yaradılıb ki, insanlar, vətəndaşlarımız getsin, oxusun. GLC, hörmətli tamaşaçılar, Global Learning Center bütün bu imkanları sizə yaradır. İnanın ki, bir zəng qədər sizin bütün arzularınız yaxındır, yəni reallaşdıra bilərsiniz. GLC-yə zəng edirsiniz, Global Learning Center, hal-hazırda nömrələri də görürsünüz. Sadəcə öz istədiyiniz ixtisas, universitet hansıdırsan, qeyd edirsiniz, amma bir də ixtisas seçimində yəqin ki, yönləndirmələr də edirsiniz. Bəli, biz keçən efirlərdə də vurğulamışdıq. Bizim Avropada tətbiq olunan və bizdə yeni-yeni bizim də nümayəndəsi olduğumuz, Azərbaycan nümayəndəsi olduğumuz enneqram sistemi var. Bu enneqram sistemi ilə tələbənin hansı ixtisaslara yönələrsə başarılı olacağı, hansı ixtisaslara gedərsə kəsinliklə başarılı olmayacağı ixtisasları çıxarır. Birlikdə valideyn, tələbə və bizim vasitəmizlə ixtisas seçimini edirik. Bəzən olur tələbəyə məcbur edirlər ki, işte, ətrafdan gördükləri qonşumuz bu ixtisası oxuyub, bax, yaxşı gəliri var və yaxud da budur. O deyil, yəni tələbənin potensialını dəyərləndirib, hansı ixtisası oxuyarsa başarılı olacaq və gələcəkdə xoşbəxt olacağı bir işlə çalışması lazımdır. Xoşbəxt lazımdır. Olacağı və uğurlu olacağı, bəli, bacaracağı bir ixtisasda oxumalıdır, çalışmalıdır ki, xüsusən də xaricə gedib orada oxuduqdan, gəldikdən sonra ölkəmizdə, bizim ölkəmizə, öz vətəndaşlarımıza faydalı ola biləsiniz, ölkəmizə töhfə verə biləsiniz. Kiçik, böyük heç fərq etməz. Çalışdığınız müəssisədə, yəni uğurlu olsanız, bu bizim ölkəmiz üçün, inanın ki, dövlətimiz üçün böyük bir faydadır. Mən təşəkkür edirəm gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonağı Global Learning Center Xaricdə Təhsil Mərkəzinin direktoru Pərviz İsmayıllı idi. Qısa aradan sonra ikinci hissədə görüşəcəyik. GLC Azərbaycanlı tələbələrə xaricdə təhsil sahəsində xidmət göstərən qabaqçıl təhsil mərkəzidir. Mərkəz Türkiyə, Avropa, Amerika, Almaniya, Kanada və s. ölkələrin bir sıra qabaqçıl təhsil ocaqlarının Azərbaycan və Orta Asiyada rəsmi nümayəndəsidir. GLC təhsil mərkəzi həmçinin hazırlıq kursları, o cümlədən Türkiyə universitetləri üçün YÖS, Avropa və Amerika üçün isə SAT, IELTS hazırlıqları təşkil edir. Bu təhsil mərkəzi eyni zamanda Türkiyə, Amerika və Avropada yay düşərgələrinin təşkilatçılığı ilə məşğul olur. Salam əziz tələbələr və valideynlər. Gəlin biraz tanış olaq. Mən Türkiyənin paytaxtı Ankara şəhərində Qazi Universitetində təhsil almışam. Yəni, xaricdə təhsili birbaşa təcrübə etmişəm. Bu o deməkdir ki, sizin keçəcəyiniz bütün mərhələləri əzbər bilirəm. Uzun illərdir, bax elə bu ünvanda, bu otaqda minə yaxın tələbəni, gənci, onun doğmalarını dinləmişəm. Suallarına tək-tək cavab tapmağa çalışmışam. Tək-tək universitetləri, ixtisasları izah etmişəm. Hədəflərinə bərabər istiqamətlənmişik. Sənə də kömək etməyə hazıram, səni də dinləməyə hazıram. Gəl bütün suallarına bərabər cavab tapaq. Gəl bu yolda bərabər addımlayaq.
Qısa aradan sonra təhsilə dair verilişi davam edir və biz xaricdə təhsil mövzusunu davam etdiririk. Studiyamızın qonağı isə InterStudent xaricdə təhsil şirkətinin baş mütəxəssisi Nigar Məmmədlidir. Nigar xanım, xoş gördük sizi, xoş gəlmişsiniz. Xoş gördük. Və çox gözəl bir video çarx təqdim etdik, daha doğrusu siz təqdim etdiniz. Və orada necə siz bizim abituriyentlərimizə, xaricdə təhsil almaq istəyənlərə köməklik etdiyinizi izah etmiş olursunuz. Amma onu deyim ki, siz davamlı olaraq bizim studiyamıza gəlirsiniz, mənim suallarımı cavablandırırsınız. Amma bir də bizim tamaşaçılarımız var ki, onların da çoxlu sualları var, studiyamıza daxil olub o suallar. Biz də qərara gəldik ki, hörmətli tamaşaçılar, bu verilişi sizin suallarınıza həsr edək və düşünürəm ki, Nigar xanım da sevə-sevə cavablandıracaq. Elə ilk sualı oxuyuram. Deməli, müraciət edirlər, deyirlər, Nigar xanım, Zaqatalladan Aydan xanımdır yazan. Üçüncü qrup üzrə 120 bal toplamışam və atistad qiymətim 4-5 olubdur. Düşünür ki, bu nəticə ilə və sual verir ki, bu nəticə ilə Türkiyə Dövlət Universitetlərində təhsil ala bilərmi? İlk növbədə mən də sizi salamlayıram. Xoşdur yenidən bərabər olmaq. Valideynlərimiz də salamlayıram. Zaqatalaya da salam olsun. Aydan xanıma belə cavabım var ki, 120 bal, ortalama bal, atestat balı və 4-5 də atestat lise diplomasını hesablasaq. Üçüncü qrup ixtisasları nəinki, birinci, ikinci, 4-5-ci qrup ixtisaslarına da müraciət edə bilər. Çünki xaricdə təhsil olduğu üçün orada eyni qrupdan ixtisas seçmək məcburiyyəti yoxdur, limiti yoxdur. Bunu təklif edə biləcəyim haradasa 20-yə yaxın dövlət universiteti var Aydan xanıma. İstədiyi qrup üzrə də, digər qruplar üzrə də. Çox gözəl. Gəncədən qurban yazır. Salamlayırıq buradan gəncəllərimizi də. İmtihanda həyəcanlanıb və bəzi uğursuzluqlar yaşayıb və ona görə də nəticəsi ürək açan olmayıb və sual verir ki, mən Türkiyədə hüquq üzrə təhsil ala bilərəmmi? Hansı şəhər və universitetlərə müraciət edə bilərəm? Tamam, qurban məyus olmasın. Hal-hazırda 3-cü qrup üzrə yenidə hüquq fakültəsində Türkiyədə Çankırı Karatekin Ankara şəhəri yaxınlığında yerləşən Volu Abantizet Baysal Ankaranın özündə paytaxtda Ankara Yıldırım Bəyazit Universitetində həm də 130 ingilis dilində hüquq ixtisasında təhsil ala bilər, yəni şansı var müraciət üçün, amma hardasa son bir həftədir deyə bilərəm sırf bu universitetlər üzrə. Əgər hüquq üzrə düşünürsə, ən yaxın zamanda konsultasiyaya gözləyirik qurban bəyi və yaxud da onlayn telefon konsultasiyası da edə bilərik onunla. Çox gözəl və mən baxaram burada bizə sual yazanları. Ölkəmizin dörd bir tərəfindən bizi izləyirlər. Növbəti sualımız Lənkərandan, Muraddan gəlib və Murad təəssüflənərək yazır ki, onun nəticəsi olduqca azdır və atistat qiymətləri də əslində ürək açan deyil. Amma o universitetdə təhsil almaq istəyir, tələbə olmaq istəyir və xüsusən də xarici ölkələrdən birində təhsil almaq istəyir. Onun da şansı varmı? Bəli, əlbəttə ki, bu arada Lənkərandan bizə də müraciət çoxdur ünvanımıza. Lənkərandan bizə müraciət edən tələbəmizə, tələbə namizədimizə daha doğrusu. Demək istəyirəm ki, nəinki Türkiyə, istərsə Ukrayna və ya Polşa, Litva, Latviya üzrə də bakalavr pilləsinə atestat ortalaması ilə müraciət edə bilərik onun üçün. Təbii ki, ilk öncə mən onun atestatını, qiymətlərini görməliyəm, ortalamasını hesablamalıyam və təklif edə biləcəyim ixtisasları onlara təqdim etdikdən sonra ümid edirəm ki, onu da qane edən bir qərara gələr nəhayətində. Və Ucardan Ələkbər yazır ki, mən əslində atistatımla Türkiyədə təhsil üçün müraciət etmək istəyirəm. Sadəcə qorxuram ki, birdən diplomum tanınmaz və boşuna oxumuş olaram, aldanmış olaram. Əslində bu bir tək Ələkbəri narahat etmir. Bilirəm ki, Türkiyədə atistatla təhsil almaq istəyən bir çox tələbə namizədləri, eləcə də onların valideynlərini narahat edən mövzudur ki, atistatla qəbul olduqdan sonra, deyək ki, universiteti də hətta bitirdikdən sonra diplom alındı, gəlirlər Azərbaycanımıza burada çalışmaq istəyirlər, amma diplom təsdiqlənməlidir. Təsdiqlənmədə bir problem ola bilərmi? Yaxşı sualdır. Yəni, belə deyim, ünvanımıza da çox daxil olur. Yəni, biz o diplomu əldə etdikdən sonra Azərbaycanda işləyə biləcəyimi və yaxud haradasa iş tapa biləcəyimi bu suallar var. Təbii ki, hər kəsi gələcəyi, kariyerası çox maraqlandırır. Baxmayaraq ki, 17-18 yaşlı gənclərdə, amma təbii ki, sonralarını özləri də düşünürlər. Buradan elə hər birinə, bu narahatçılıqlara sahib olan valideynlərə də, tələbələrə də səslənərək deyirəm ki, yəni eyni hüquqlara maliksiz, imtihan nəticəsi ilə daxil olun və yaxud atestat ortalaması ilə daxil olun. Bu universitetlər onsuz
da kontingent ayırıblar, yəni kvota ayırıblar atestat ortalamasıyla qəbul etmək üçün. Bunu Qazaxıstana da, Tacikə də, Özbəkə də, Türkmənə də, Azərbaycanlıya da ayırıblar. Yəni bu formal şəkildə, qəbul şəklidir. Yəni ki, bu qanuni bir şeydir. Və soruşurlar ki, niyə görə məhz bu atestatla qəbul bu qədər rahatdır da, yəni Türkiyədə təhsil almaq, niyə görə hər hansı bir imtihan olmur, Azərbaycana daxil olmaq bu qədər çətin ikən, universitetlərə, Türkiyəyə ancaq atestatımızla qəbul ola bilirik. Bu da maraqlı sualdır, başa düşürəm. Ancaq ki, bir tərəfdən düşünək ki, bu xarici bir ölkədir, onun hansısa iqtisadi maraqları ola bilər, turistik maraqları ola bilər, beynəlxalq tələbələri cəlb etmək üçün universitetlərə yerlər ayırmış ola bilər. Yəni, burada hər hansı bir qeyri-qanunilik yoxdur. Bu tam legal şəkildə qəbul olacaqsınız və diplomu da əldə etdikdən sonra nəinki Azərbaycanda siz həmin diplomla, ki mən də o diplomu əldə edəndə mənim hüququm var idi ki, Türkiyədə də çalışa bilim. Siz Türkiyədə də çalışa bilərsiniz, Azərbaycanda da və bir çox həmin diplomu dəstəkləyən Avropa ölkəsinə də müraciət eləyə bilərsiniz. Bu barədə ucardan Ələkbər idi. Bəli. Narahat olmasın. Yəni tam rahatlıqla müraciət edə bilər. Böyük bir şansdır xarici vətəndaşlar üçün dəyərləndirməklərin məsləhət görürəm. Yəni atestatla təhsil bu beynəlxalq bir proqramdır ki, bütün dünya üzrə qəbul olunub, bütün ölkələrdə bu proqram var və elə Nigar xanım çox gözəl qeyd etdi ki, bu bir tək azərbaycanlılar üçün nəzərdə tutulmur. Digər ölkələrdən də Türkiyəyə və ya Türkiyədən və digər ölkələrdən də bizə gəlib atestatla təhsil ala bilərlər. Heç bir şübhəli və qeyri-qanuni bir proses burada baş vermir. Ona görə atestatınızla ürəklə müraciət edə bilərsiniz. Interstudent təhsil, xaricdə təhsil şirkəti sizə təbii ki, universitetə qəbul olmaqda yardımcı olacaq. Amma digər bir sualımız var. Qubadan Mədinə yazır ki, hansı sahədə təhsil almaq istədiyimi bilmirəm. Onu, yəni bu mövzuda mənə dəstək ola bilərsinizmi? İxtisas seçimində yönləndirmələr, məsəl üçün bilirəm ki, bu da ehtiyac duyulur. Hətta ailələr belə sizə müraciət edir ki, necə edək, hansı ixtisasa yönlənək, daha yaxşı hansı olar, bizim övladımız üçün hansı daha yaxşı olar? Mən ümumiyyətlə düşünürəm ki, ixtisasın şəxsin özünün xüsusi xarakteri ilə də ekvivalentli daşımağı lazımdır seçilən ixtisasın. Məsələn, bəzi ixtisaslar var ki, çox möhkəm iradə tələb edir gələcəkdə iş sahəsində. Bəzi ixtisaslar var ki, çox səbir tələb edir. Bunları da göz önündə bulunduraraq, yəni bunları da hesablayaraq, mən tələbə ilə, valideynlə konsultasiyada olduğum zaman müəyyən suallar təqdim edirəm. Müəyyən suallar çərçivəsində onları tanımış oluram. Daha doğrusu tələbə namizədini tanımış oluram. Sonra onlara uyğunluq təşkil edə biləcək ixtisaslar təklif edib, onların arasından hansı onlar üçün daha münasibdir və yaxud hansı onlar üçün cəlb edicidir gələcəkdə, onu seçirik bərabər. Yəni Türkiyədəki psixologiya, pedaqogika sahəsində aldığım təhsilə güvənərək onlara bunu tətbiq edə bilirəm və uğurlu olduğumuzu düşünürəm bu barədə. Çox gözəl və bu mövzuda da, bu məqamda da sizə Interstudent kömək edəcək. Digər sualımıza keçid alırıq. Sənubar xanım Şirvandan soruşur ki, bəs mən övladımı gözümdən kənara heç vaxt buraxmamışam. Əslində çox istəyirəm getsin, xaricdə keyfiyyətli təhsil alsın. Sadəcə mən ona necə nəzarət edə biləcəm və ondan necə xəbər tutacağım. Amma mən, əziz valideynlər, sizdən çox xahiş edirəm. Övladınız, təbii ki, başa düşürəm, hər kəs övladını sevir, onun üçün narahat odur, onun üçün darıxır, özündən kənara buraxmaq istəmir. Amma mən düşünürəm ki, siz bunu çox istədiyinizdən, övladınıza çox bağlı olduğunuzdan belə edirsiniz. Amma əslində bir tərəfdən də düşündəndə övladını çox istəyən valideyn düşünürəm ki, onun daha da inkişaf etməsi üçün şərait yaratmalıdır. Yəni, onun gedib xaricdə təhsil alması, onun orada bir tək təhsili ilə deyil, dünya görüşünün inkişaf etməsi, onun bir şəxsiyyət kimi güclü olması, öz ayaqlarının üzərində dura bilməsi, müstəqilliyini qazanması üçün xaricdə təhsil çox yaxşı istiqamətdir, belə deyərdim. Ona görə buradan bir daha xatırladım ki, Sənubər xanımdır yazan Şirvandan. Öz adımdan xahiş edirəm ki, belə etməyin. İndi görək bizə Nigar xanım nə deyəcək. Vəfa xanım, sizin də sözlərinizə qüvvət. Mən də hər zaman müraciət elədikləri zaman valideyn
valideynler. Deyirəm ki, siz sevdiğinizi düşünürsünüz. Aslında bu severek boğmaqdır. Yani siz etrafınızda saxlayaraq onun elə bir ki budaqlanmağına icazə vermirsiniz. Yani onu tam həbs halında saxlayırsınız. O özünü tapa bilmir. Çünkü konfor zonda kalır her zaman. Yani valideynlerin çerçevesinde özü tek başına nelere qadirdir? Özü özüyle üzləşə bilmir. Mən her zaman deyirəm ki, icazə verin, geçsinler. Tek başına hansısa bir məqamda necə qərar alabileceklerini görsünler. Hansı bacarıqlara sahib olduqlarını tanışsınlar yani. Və bu Sənubər xanıma yenə də ürəyi narahat olmasın deyə bir xəbərim var ki, əslində o OBS deyə bir sistem var. Öğrenci bilgi sistemidir bu. Hansı ki tələbə nömrəsi və şifrəsilə valideyn də daxil olub tələbənin, yəni övladının dərslərə gedib getmədiyini, dərslərdən nailiyyətli olub olmadığını sistem üzərindən izləyə bilər. Əslində bir çox tələbəmiz valideynlərlə bunu paylaşır. Bu sistemdən nəzarəti saxlaya bilər. Bir də yataqxana sistemi var. Yataqxanada müdür və müdür yardımcılarının vizit kartları olur, yəni kontaktlar olur. Rahat şəkildə onlarla əlaqə saxlayaraq övladları haqqında hər gün olmasa da müəyyən vaxtlarda məlumat ala bilərlər. Yəni çox da tamam bir xəbər olmayacaqlar. Həm nəzarəti saxlasınlar, həm də biraz kənarda dursunlar. Bu balansı qorusalar, yəni övladları üçün yaxşı olacaq. Təbii ki, heç bunu da tövsiyə etmirəm ki, ümumiyyətlə övladlarını unutsunlar. Heç 2 ayda bir zəng etsinlər, axtarsınlar. Çünki o 17 yaşlı bir gəncdir, birdən-birə başqa bir ölkəyə düşür. Ona nəzarət lazımdır, amma cüzü. Onun balansını yaxşı saxlasalar, hər şey yaxşı olacaq deyə düşünürəm. Ümumiyyətlə, sevmək sənin nə istədiyin deyil. Qarşındakının nə istədiyidir? Bəli. Yəni siz övladınızı sevirsinizsə, bu dərəcədə sevirsinizsə, öz istəkləriniz geri plana keçir. Hər zaman belədir. Doğrudur. Birincisini sevmək öz istədiyin deyil. Onun nə istədiyi önəmlidir. Ona görə övladınızla söhbət edirsiniz. Əgər xaricdə təhsil almaq istəyirsə, xaricdə təhsil alacaq. Təbii ki, narahat olmaq da bu valideynin, bilmirəm, həqiqətən bir bəlkə də doğal haqqıdır ki, öz uşağı haqqında narahat olur. Amma inşallah bütün bizim tələbələrimizi, hal-hazırda xaricdə təhsil alan tələbələrimizi Allah qorusun bütün pisliklərdən, bütün xatalardan. Amma çalışın ki, onların həqiqətən gələcəkdə özlərini tapması üçün şərait yaradasınız, hətta köməkli edəsiniz. Ziyarətinə gedə bilərsiniz, onlar sizi ziyarət edə bilər. Yəni, həyat bununla bitmir. Amma bizim təbii ki, suallarımız davam edir və Bakıdan Lalə xanım yazır və ona qaranlıq qalan bir məqamla maraqlanır. Deyir ki, imtihanla qəbul olan tələbə ilə attestatla müraciət edən tələbə eyni mi hüquqa malikdir? Hə, az əvvəl buna Vəfa xanım toxunduq deyəsən, yenə üstündən bir qısaca keçim ki, əlbəttə ki, eyni hüquqlara malik olaraq daxil olur universitetə, eyni tələbələrlə, eyni sinifdə, eyni müəllimlərlə, eyni vəsaitlərdən dərslikləri alırlar, yəni tədris olunur, eyni şəkildə də məzuniyyət zamanı eyni diploma əldə edirlər, hər hansı bir fərq, hər hansı gələcək üçün qorxulu məqam yoxdur. Dediyim kimi, bu xaricdə yerləşən universitetlərin öz proqramlarıdır, beynəlxalq proqramlarıdır ki, attestat ortalaması ilə tələbə qəbul edirlər. Aha. Və Qəbələdən, Qəbələni də buradan salamlayırıq. Bütün sakinləri, bütün Qəbələdən bizi izləyənləri. Ülkər xanım soruşur ki, mənim 44 yaşım var. Özüm qiyabi övladımın da əyani təhsil almasını istəyirəm. Ay, nə gözəl. Mən həqiqətən Ülkər xanımı təbrik edirəm ki, 44 yaşında bu cəsarəti özündə toplaya bilib nəhayət ki və özü qiyabi övladı isə yəni təhsil almaq istəyir və bu mümkündür mü? Nə gözəl, mən düşünürəm ki, nə gözəl bu münasibət olacaq da həm ana, valideyn, övlad və bir də tələbə, hər ikisi tələbə. Bəli, mən bunu çox səmimi qəbul edirəm bu addımı, çünki övladı ilə bərabər, tələbə ilə bərabər eyni şəkildə imtihan stresi, imtihana hazırlaşmaq, eyni duyğuları paylaşmış olacaq və aralarındakı bağ başqa bir boyut alacaq, başqa bir şəklə keçəcək deyə düşünürəm. Təbii ki, 44 yaşında nəinki, 50-55 yaşında tələbəm var qiyabi şəkildə təhsil alan Türkiyədə. İş sahibləridir, nəvələri var, amma ki, deyirlər ki, biz yenə də təhsilimizi artırmaq istəyirik. Eləliklə də xanımın adı necə idi? Ülkər xanım. Ülkər xanım da 44 yaşı olmasına baxmayaraq təhsilin yaşı yoxdur deyirəm və təhsilə davam edə bilər. Övladı əyani, özü də qiyabi şəkildə Türkiyədəki təhsildən faydalana bilərlər. Bəli. Davam edirik və Səməd bəy Göyçaydan maraqlanır ki, övladım Türkiyədə bir il oxuduqdan sonra ixtisasını
əgər xoşuna gəlməzsə, dəyişə bilərmi? Bu necə olur? Hə, bu da maraqlı sualdır. Türkiyədə müəyyən proqramlar var ki, hansı ki biz də Azərbaycanda bir çox tələbə namizədi bilmir. Buradan da vurğulamış olum. Orada yatay geçiş, dikey geçiş və ya yan dal deyə bir sistem var. Yatay geçiş eyni universitetdən başqa bir universitetə eyni ixtisasda qalmaq şərti ilə keçməkdir. Dikey geçiş isə universitet daxilində qalırsan, sadəcə ixtisası dəyişirsən. Bir də yan dal var ki, ikinci kursdan sonra siz əlavə başqa bir ixtisas da götürüb, İki eyni ixtisasdan, 4 il sonra elə bir iki ixtisasdan məzun olmuş kimi olursunuz. Bütün bu üçünün də şərtini ödəmək üçün şərtləri nədir? Sizin sadəcə ortalamanız orta 4 üzərindən və yaxud 100 üzərindən sayaq, 60-ın üzərində, ortanın üzərində olmalıdır. Ortalamanız qane edici olduğu zaman siz yerləşdirilən universitetin tələbələrlə iş şöbəsinə yaxınlaşırsınız. Mən yatay geçiş etmək istəyirəm və ya mən dikey geçiş etmək istəyirəm, mən eyni anda iki ixtisasda təhsil almaq istəyirəm, yan dal istəyirəm deyirsiniz və universitetin bu şərtlərindən faydalanırsınız. Bəli. Yəni mümkündür Səməd bəy. Səməd bəy mümkündür. Bir digər sualımız və sonuncu sualımız. Əksər valideynlər soruşurlar ki, qeydiyyatdan necə keçə bilərlər? Sizə nə şəkildə müraciət edə bilərlər? Deməli, valideynlərə həm də buradan da vurğulamış olum ki, Bakı şəhərinin mərkəzində yerləşir ofisimiz, Nizam metro stansiyası yaxınlığında. Lazım olan əsas sənədlər, 11-ci sinif tam orta təhsil haqqında attestatı, lazımı ölçülərdə 6 ədəd foto şəkli və tələbənin sahib olduğu şəxsiyyət vəsiqəsini toplayıb, ünvanımıza yaxınlaşırlar, konsultasiyadan keçirlər və onları universitetlər təklif etdikdən sonra qeydiyyata düşə bilərlər. Və bunu da vurğulamış olum ki, baxmayaraq ki, avqustun sonuna çatırıq. Hələ də qeydiyyatı davam edən, Türkiyədə qeydiyyatı davam edən dövlət universitetləri var. Sentyabr ayının 20-sinə qədər davam edəcək və müəyyən də endirimlərimiz olacaq. Bundan da faydalansınlar. Nigar xanım, çox təşəkkür edirəm. Gəldiniz, tamaşaçılarımızın suallarını cavablandırdınız və bir daha xatırladım ki, bəli, hörmətli tamaşaçılar, Interstudent Xaricdə Təhsil şirkətində sentyabr ayının 20-sinə qədər xidmət haqlarında 30% endirim kampaniyası davam edir. Yəni, sentyabrın 20-sinə qədər həm qeydiyyat davam edir, həm endirimləri davam edir. Düşünürəm ki, hələ kifayət qədər əslində vaxtı uzadıblar. Siz müraciət edin, amma o vaxt da inanın ki, bir anın içində gəlib keçəcək. İndidən elə verilişimiz izlədiniz, bizi gördünüzsə, gördüyünüz nömrələrə zəng edin. Həm tələbə adını qazanmaq üçün, arzularınızı reallaşdırmaq üçün, həm də endirimli qiymətlə, yəni bu xidmətlərdən yararlanmaq üçün. Belə, Nigar xanım, bir daha təşəkkür edirəm. Düşünürəm ki, tamaşaçılarımız da məmnun qaldı, onların sualları cavablandırıldı. Əgər yenə də suallarınız varsa, yenə də yazarsınız, biz təbii ki, Nigar xanım növbəti verilişlərimizdə cavablandıracaq. Bir daha xatırladıram ki, studiyamızın qonağı Interstudent Xaricdə Təhsil Şirkətinin baş mütəxəssisi Nigar Məmmədli idi. Hörməti tamaşaçılarımız, bugün də verilişimiz sona çatdı. Sabah yenidən görüşmək ümidilə deyirəm, sağ olun. Salam, əziz tələbələr və valideynlər. Gəlin, biraz tanış olaq. Mən Türkiyənin paytaxtı Ankara şəhərində Qazi Universitetində təhsil almışam. Yəni, xaricdə təhsili birbaşa təcrübə etmişəm. Bu o deməkdir ki, sizin keçəcəyiniz bütün mərhələləri əzbər bilirəm. İllərdir. Bax, elə bu ünvanda, bu otaqda minə yaxın tələbəni, gənci, onun doğmalarını dinləmişəm. Suallarına tək-tək cavab tapmağa çalışmışam. Tək-tək universitetləri, ixtisasları izah etmişəm. Hədəflərinə bərabər istiqamətlənmişik. Sənə də kömək etməyə hazıram, səni də dinləməyə hazıram. Gəl bütün suallarına bərabər cavab tapaq. Gəl bu yolda bərabər addımlayaq.